Baxın, bu əziz tamaşaçı var. Bu məcburi köçkün Mehdiyeva Əbrə yaşayır bu evdə və Mehdiyeva Əbrə Nərman qızı və Mehdiyev Zülfiqar Əfqan oğlu. Mehdiyev Zülfiqar birinci qrup gözdən əlildi. O danışmaq istəmədi. Anası danışdı. Yəni bu məcburi Ağdam rayonundan məcburi köçkündülər. Bu şəraitdə yaşayırlar. Birinci növbədə bunlara verilməli idi o tikilən evlər, Bərdədə tikilən evlər. Çünki ən çox ehtiyac içində olan, ən çox möhtac olan bunlar idi. Halbuki indi bilmirəm, yəni haqları yeyilibdir, yeyilməyibdir, onu indi yəqin ki, araşdırarlar, bilərlər. Lakin o bildiyim odur ki, bunlar siyahıya alınıblar, ev siyahısına. Və siyahıdan sonra Bərdədə evlər tikilib, məcburi köçkünlər üçün prezidentin ayırdığı pullarla evlər tikilib, ancaq bunlara həmin o evlərdən verilməyib. İndi xahiş edirəm bu videonu görənlər araşdırsın, maraqlansın və ədalətli bir qərar versin bunlar haqqında. Və bu da həmin birinci qrup Əlil oğludur, görsənə. Baxın, əziz tamaşaçılar. Xahiş edirəm, aidiyyatı qurumlar bu videonu görənlər köməklik göstərsinlər.